Salam əziz izləyicilərimiz, salam Elmirəm Başkanım, dəyərli izləyiciləri. Bugün sizləri Mərdəkanda, Mərdəkanın girişində, Mərdəkan körpüsünün yaxınlığında, sağ hissəsində, Şam bağına çatmamış, Araz marketə çatmamış, körpünün yanında. 6 sotun içərisində inşa edilmiş bir mərtəbəli 185 kvadratdan ibarət olan 4 otaqlı, 3 sanitar qovşağı olan bir evin təqdimatını edəcəm. Evimiz mərkəzi yola çox yaxın bir ərazidə yerləşir, 6 sotun içərisində inşa olunub. Bir mərtəbə, həyətə girən kimi üzbəüz bizim yaşıllıq zonamız, sol tərəfdə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı var, bir dənə də əl damı kimi və yaxud da kim istəsə gözətçi evi kimi edə bilər. Bura sanitar qovşağıdır. Bura isə belə bir boş otaqdır. Təmirlidir. Kim istəsə inşallah bura bütün su xəttləri, kanalizasiya sistemi də çəkilib bu otağın içərisinə. Yaşıllıq zonasıdır. Evimiz hündürdə inşa olunub. Sol tərəfdə üstü bağlı taxtalarla təmir olunub. Söhbətgah və daxilində manqal yerləşir. Manqalımızın altında dolablar inşa olunub. Yanında isə su hövzəsi var. İndi isə qalxırıq evimizin qarşı hissəsinə. Qarşı hissəsinə qalxanda 4 metrənin 7 metriyə olan aşma hovuz aşmadır. Hovuz inşallah işlək vəziyyətində düşəndə buradan aşacaq, filtrlidir. Burada mətbəxin qarşısında üstü bağlı, yanları açıq veranda. Tam həyətə baxır. Qiymət isə bugünkü gündə 380 min manatdır. Başlanğıc qiymətdir. Endirim olunacaq. İnşallah evimizin bütöv olaraq hər tərəfinə fırlanmaq üçün məsafəsi var. Hasarla evin arasında ya Allah nədir, yer saxlanıb, həyət üçün nəzərdə tutulmuş orada evin bütöv olaraq kombi otağı burada yerləşir. Texnik otaq. İndi isə evimizin daxilinə keçirik. Buyurun, keçək evimizin daxilinə. Gəldik evimizin daxilinə. Keçdik evimizin içərisinə. Qapını açıq qoymuşuq düşsünə. Gözəl bir hava, Mərdəkanın vaxtı buraya gəlir. Yay fəsli, yaz fəsli, gözəl bir havası olan Mərdəkan. Evimizin daxili 185 kvadratdan ibarətdir. 4 otaqdan ibarətdir evimiz. 3 yataq otağı, 3 sanitar qovşağı, qonaq otağı və mətbəx. Buyurun, keçək mətbəxə. Bura evin mətbəx hissəsidir, mətbəx otağıdır. Mətbəx mebeli yığılıb, mətbəxdən birbaşa verandaya terasa çıxış. Əziz izləyicilərimiz, sizlərə bir məlumatı verim. Evin daxilində olan aksesuarlar hamısı ev sahibinin danışıqdan sonra yığılıb, təhvil veriləcək. Təmir olunub, təhvil veriləcək inşallah. Keçən kimi mətbəx otağının arxasında olan birinci yataq otağı, yataq otağının daxilində, divarın içərisində qardrob inşa olunub və özünə aid olan sanitar qovşağı. Aksesuarlar hamısı olacaq. Bura ikinci yataq otağı. Yenə divarın içərisində qardrob, yataq otağının özünün sanitar qovşağı, iki yataq otağının özünün daxilində sanitar qovşağı var. Pəncərələr hamısı vitraj pəncərələrdir, yerdəndir, pərdələr vurulacaq. Tam mərkəzdə yerləşən, dəhlizimizin sonunda yerləşən ümumi sanitar qovşağı, və sonuncu yataq otağı. Bir dənə bu yataq otağında sanitar qovşağı yoxdur. Bununla da üzbəüz ümumi sanitar qovşağı var, amma daxilində qardrob yığılır divarın içərisində. Keçək indi sizlərə qonaq otağım təqdim edeyim. Qonaq otağımız demək olar ki, buradan düz bura qədərdir. Böyük, geniş bir qonaq otağı var. Maşallah, çox genişdir. Qonaq otağımız
40 kvadrat olar. 40 kvadrat olar, hələ 40 kvadrat. Tam buradan birbaşa hovuza baxır. Pəncərələr, şəbəkə pəncərə, vitraj yerdən və görüntüsü həyətə, hovuza. Burada pəncərələr hamısı çiftlidir, əziz izləyicilərimiz. Həm belə açılır, həm pəncərə kimi, həm də qapı kimi istifadə etmək olar. Çox sağ olun, dəyərli izləyicilərim. Biz izlədiyiniz üçün bu evin qiyməti 380 bin manatdır. Bütün evlərin qiyməti endirim olunacaq, qiymətləri isə ev sahibləri deyir. Biz özümüzdən qiymət demirik, dəyərli izləyicilərim. Biz izlədiyiniz üçün sizlərə təşəkkür edirik, minnətdar olun. Çox sağ olun, abunə olmağı, paylaşmağı və bəyənməyi